Siz İran'ın Azerbaycan'da muhtelif istikametler üzere işlemesi çok asandı. Mesela çünkü Rusya İran kadar serbest değil Azerbaycan'da. Çünkü ideoloji yoktur Rusya'da. Rusya Azerbaycan'a ne adla girsin? Ama fikir verin. Garp insan hakları ve demokratya tezisinden girir. Kulakları okşuyor ha. İnsanlar sevir ha öyle şeyleri. İran neyle girir? Din perdesi altından girir. Ve bu iki gücün marakları Azerbaycan'da her zaman uzlaşır. Karabağ meselesinde ise Rusya'da bu tırnak arası birliğe koşulur. Ona göre de Azerbaycan'ın vaziyeti o bakımdan elverişsizdi ki Azerbaycan'ın arazi bütövlüğü, Azerbaycan'ın tehlikesizliği ve Karabağ meselesinde dünyanın en demokratik merkezleri bile İran ve Rusya ile eyni xətt yürüdürlər, eyni siyaset yürüdürlər. Biz az qala 30 ilə yaxın müddətdə bunu görmüş olduq. Minsk qrupu formatında da ayrı-ayrı proseslərdə biz bunu görmüş olduq. Çox yaxşı haldır ki, Rusya bura hansısa bir ideoloji adı altında girə bilmir. Sadəcə olaraq son illər Rusiyanın Azərbaycana girişini asanlaşdıran Rus dilində təhsilin çox kütləvi şəkildə yayılmasıdır. Bu çocuklar büyüyecek 10 yaş, 15 yaş, 20 yaş, 25 yaş öz dilinde danışabilmeyen insan öz dilinde düşüne de bilmir. Bak bu felaket bu da ama indi hələlik biz 10 il, 15 il, 20 il sonranı hesaplamayaq. Bugün İran'la bağlı məsələni Fərəc Bey dedi, zayıf nöqtələri necə qapatmaq lazımdır ama hesab edirəm ki, dövlət özünün ən sərt üzünü, ən sərt yumruğunu bu məsələdə göstərməlidir. Medyanın, QHT'nin, başka ictimai təşkilatların öz yeri. Ona heç şübhəsi yoxdur. Yalnız dövlətin üzərinə qoymağında mən tərəfdarı deyirəm, amma dövlət kampaniyaçılıqla yox. Falan kəs İrançıdır, gedim onu tutum gətirim yox. Dəqiq təsbit olmalıdır, nöqtə təsbit olmalıdır ki, biz gerçek İran agentini bırakıp gidip başka bir adamın üzerine hansısa bir kuvvelerin üzerine gitmeyin. Bu başka proseslerde de olup ki bu tür meselelerde kampanyaçılığa çevrilir bu zararsızlaştırma. Dövlətin elinde informasiya var, resurslar var. Kim Azerbaycan'da İran'ın maraqlarına çalışır? Kim Azerbaycan'da İran agenturasının en önde gelen simalardır. Bunu herkes bilir. Ama bizim esas burada korkulu meselemiz odur ki, bu Qərbdən ve İrandan gelen hem müxtəlif demokratiya ve din perdesi altında gelen Azerbaycan'a yönelen bu təhlükənin karşısını almaq lazımdır. Her ikisi çok güzel şekilde kampuryaj olabilirler. Çok güzel şekilde. Biri din perdesi altında, öbürü de demokratiya. Bayağı siz çıxışınızda bir şeye toxundunuz ki, onlar tənqid edirlər və milli qəhrəmana çevirirlər az qala. Əlbəttə ki, bu özü aldadıcı bir libasdır, bir kamuflyajdır. Tənqid edir hakimiyyəti. Bütün dünyanın bütün ölkələrində hakimiyyəti tənqid edən mediada, siyasətçi də, ictimai rəydə nüfuz qazanır, xal qazanır. Dünyanın ən demokratik ölkəsində belə hakimiyyəti tənqid edəndə istər-istəməz o rəğbət qazanır, ictimai rəğbət qazanır. Azərbaycanda da bu məsələni xalq çox ciddi şəkildə götür-qoy eləməlidir və biz media olaraq o cür adamların gerçək simasını ya açıq şəkildə ya da bir başqa bir usta formada onu bildirməliyik. Biz Aygün xanımdan arada söhbət edəndə də deyirik ki, bu adamlar Azərbaycan əleyhinə çıxanda milli maraqları ən həssas məqamda baltalayanda deyirik ki, bunun biraz da günahı bizdədir. İllərdən onları ictimai rəyə biz ekspert kimi, siyasətçi kimi, demokrat kimi təqdim eləmişik. Amma valla biz onları gerçəkdən tanımamışıq. Məsəl üçün, müharibə gedir. Bayaq, Aygün toplu məsələ. Azərbaycanın maraqları qalıb kənarda. Bu çıxır internet televiziyasında canlı yayında deyir ki, Azərbaycan Ermənistanın ərazisinə girib. Ermənistanın ərazisi deyə bir şey yox. Bugünkü Ermənistan Azərbaycanın tarixi torpaqlarıdır. Bəli. Bəli, bunu da demək lazımdır. Bunu da güya onlar savadsızlıqdan mı deyirlər bunu? Yox, qətiyyən. Məqsədli şəkildə deyirlər və bunların təlimatları ya İrandan gəlir, ya Avropa ölkələrindən gəlir. Biz çox daha çox İrandan, Rusiyadan gəlir. Çox təhlükəli bir vəziyyətlə üz-üzəyik.
Çok doğru. Demokratiyanın ve dinin adı altında bugün Azerbaycan əleyhinə total bir əks-təbliğat kampaniyası gedir. Bunu durdurmaq üçün dövlətlə millət bir yerdə olmalıdır.